Mehtun Aman. Ne de texnika fakültetində arxitekturada oxuyuram, ikinci kursuma hazır. Özüm şu interior, şu dizayn sahasına qızıqqanım üçün arxitekturaya tapşırğanmı. Keyin qızıqıb berəgə gəlməndə bat kursa. Oxuşdam şu kompüterda layihələr, öylənə dizaynlar, şulan hər səhv öyrətildi hazır. Damılamız özü bizə institutda dərs bərgəndən şundan bilərin. Bir də dərs bərşini bilib, keyin berə gəldim. 4 ay davamında ötülədəkən dərs, birinci ay AutoCAD, 3D Max, keyin Lumion dəsturlarında, keyin isə video rolu gətib işləşilən örgət edilərkənlər. Hazır bizə AutoCAD kursunu ötüdürmüz birinci ay. Qıyıncılıqla, ba, ləkin hazır indi örgənişib şu kursanam köp nəsələ örgət gələnə qıyıncılıqla kəməyyatı. Həftədə cüft gülləri bir yerə datağa gələm, azandan əbitəcə 9-da 12 keçə bir yerdə mən keyin oxşum, saat 2-də tak güllərim özüm bat kursa ingilis dili yaşını nələrə barıb duram. Yox, qıynəməsən məsələn özünü vaxtında alıb barsa bu. Şöyə bitirgəndən keyin layihələş özüm xüsusi açasım var.